Zeytun bağları yağı, təbiətimizin sovqatı. Bugünkü suallar çox qəşəngdi. Suallara görə təşəkkür. Abortdan sonra nələrə diqqət edilməli? Abortdan sonra biz pasiyenti yola salanda deyirik ki, birincisi xanım narkoz almış olur. Ona öyle deyirik ki, həmin gün dincəlsin. Çünki artıq ağrıda abort eləmək yoxdur. Çünki ayaq üstü olsa başı gicəllənər, yıxılar. İkincisi, çox yemək, narkozla əlaqədar ürək bulanma, qusma verə bilər. Bunlara diqqət edin deyirik. Daha sonraki günlərdə az miqdarda qanlı ifrazat və qan gələ bilər. Az miqdarda ağrı ola bilər, ağrı kəsici yazırıq. İnfeksiya ola bilər, ona görə antibiotik yazırıq evə. Və bu dediyim fəsadları əlamətlərini xəstəyə izah edirik. Kəskin qızdırma, kəskin ağrı və çox qanaxma olarsa bizə müraciət etsin. Bunların heç birisi olmasa belə, sırf abortdan sonra bir 7-10 gün sonra kontrol müayinə məsləhətdir. Nə qədər diqqətli olsaq da, ultrasəs müayinəsi altında icra etsək də, yenə də az miqdarda bir qarlıq qala bilir, qan laxtası qala bilir, qan yığılıb qala bilir, infeksiya üçün şərait yaranır. Ona görə də bir kontrol müayinə də məsləhətdir. Bəzən xəstələr də tam tərsinə şikayət olur. Zəng edibdir ki, doktor, məndə heç qanaxma olmadı, neyim? Ya, qanaxma mütləq olmaq məcburiyyətində deyil. Qanaxma olmadısa, lap yaxşı. Deməli, çox yaxşı icra edilib, orqanizmimizdə uşaqlıq da yığılıb və qanaxmanın öhdəsindən gəlib. Abortlar Azərbaycan qanunları icazə verir ki, hamiləliyi sonlandırmaq məqsədilə birinci 3 aylıqda edilsin ya da inkişafdan qalmış hamiləliklərdə edilir. Mən hər fürsətdə olduğu kimi yenə də deyirəm, əgər ailənizi tam planlaşdırmışsınızsa, tamamlamışsınızsa və bundan sonra hamiləlik düşünmürsünüzsə, çalışın iş gəlib aborta çıxmasın. Artıq sonuncu doğuşda, sonuncu keysəriyədə və yaxud da ki, ümumiyyətlə uşaq düşünmürsünüzsə, mütləq hamilə qalmamaq üçün həkim tərəfindən tövsiyə edilən qorunma metodlarını yerinə yetirin. Tabletka da ola bilər, uşaqlıq daxili vasitələr də ola bilər, yəni spiral, prezervativ də ola bilər, bir də son zamanlarda çox geniş tətbiq olunan dəriyaltı hormonal implantlar da ola bilər. Hər bir halda qorunmaq, qorunmamaqdan daha yaxşıdır. Diqqətli olun öz sağlamlığına qarşı, çalışın, arzu olunmaz hamiləliyə düçar olmayın. Hələlik.